Özünə məxsus qoxusu və ətirlə bütün dünyada fərqli dadları birləşdirən şokolad istehlak edilərkən bir çoxumuza xoşbəxtlik bəxş edir. Bəs şokoladın bizə faydası varmı? Şokoladın tərkibindəki polifenollar və flavonoidlər qan təzyiqini aşağı salınmasında rol oynayır. Qan təzyiqini aşağı salmaqla damar sağlamlığı qorunarkən laxtalanma və aterosklerozların da qarşısı alınır. Bu şəkildə şokolad ürək damar sağlamlığına böyük töhfələr verir. Şokoladın tərkibində olan maddələr orqanizmdə olan pis xolesterinə azaldıcı təsir göstərir. Bu maddələr yaxşı xolesterini də artırır. Xolesterolu azaltmaqla yanaşı damar sağlamlığı da qorunur. Xüsusilə tünd şokoladın faydalarından biri də qan şəkərini tarazlamasıdır. Qan şəkərini yavaş-yavaş yüksəltdiyi üçün qan şəkərini düzəltməkdə çox təsirli bir qidadır. Mütəxəssislər şokoladın sağlamlığa zərərinin yüksək istehlak nisbəti ilə əlaqədar olduğu barədə xəbərdarlıq edirlər. Hər gün tünd şokolad yeyənlərin 50-60 qramdan, digər şokoladların isə 30 qramdan çox istehlak edilməməsi bildirilir. Keyfiyyətli şokolad insan orqanizmi üçün bir çox faydalara malikdir. Xüsusilə keyfiyyətli şokoladın 70% kakaodan ibarət olmalıdır və xüsusilə də yeniyetmə və erkən yaş dövrlərində, inkişaf dövründə bir insan orqanizmi gün ərzində 20 gram şokolad qəbul edə bilər. Bu da plitka şokoladlarda təxminən 2 kvadratı əhatə edir ki, bunu da günün birinci yarısında qəbul etsələr, bu zaman onların mərkəzi beyin sistemi daha yaxşı çalışacaq, gün ərzində enerjili olacaqlar və eyni zamanda da xoşbəxtlik hormonları daha da artacaq. Sağlam qidalanma mütəxəssisinin sözlərinə görə, şokolad xoşbəxtlik hormonu ifraz etdiyi üçün onun bir dilimi ilə özümüzü xoşbəxt hiss edirik. Şokolad yeyərkən endorfin ifrazına səbəb ola bilərsiniz. Bu hormon insanı daha xoşbəxt və yaxşı hiss edir. Gün ərzində bir parça şokolad yeyərək psixi sağlamlığımızı güclü saxlaya bilərik. İstənilən bir orqanizm bu qədər keyfiyyətli şokoladı qəbul etdikdə, bu onların orqanizmində həm ürək damar riski xəstəliklərinə yoluxmanın qarşısını alır və orqanizmdə insulin balansını normallaşdırır və xüsusilə də şokoladı qəbul edən insanlarda şokolad iltihab əleyhinə güclü təsir etdiyi üçün orqanizmdəki iltihabların xaric olmasına da kömək edir. Və keyfiyyətli şokoladı yaxşı olar ki, ən düzgün şəkildə qəbul edəcəksə, bu qarışıqsız olmalıdır və eyni zamanda da bəzən onu süt, ədviyyatlar və yaxud digər çərəzlərlə qarışıq şəkildə satılır ki, və onların tərkibində də hər hansı kimyəvi qatqı maddələri daha çoxdursa, bu şokoladlar saydığımız faydaları insan orqanizminə vermir. Qeyd edək ki, şəkər problemi olanlar klassik şokoladın yerinə tünd şokolada üstünlük verməlidirlər. Xüsusilə tünd şokoladın qan təzyiqini aşağı salan təsiri var. Yüksək qan təzyiqi olan insanlara bir tikə şokolad yemək tövsiyə olunur. Qəhvə içməyə əvəzinə şokolad yemək çox daha faydalıdır. Çünki şokoladda qəhvədən çox daha az kafein var. Bununla belə ən azı kafein qədər enerji verir. Unutmaq olmaz ki, şokoladın faydaları kimi zərərləri də var. Araşdırmalara görə həddindən artıq şokolad yemək sümüklərə mənfi təsir göstərir. Şokolad sümükləri zəiflədir və sümüklərin qırılmasına və çatlamasına səbəb ola bilir. Osteoporoz yaşayan qadınların buna diqqət yetirməsi xüsusilə vacibdir. Həddindən artıq şokolad yemək tərkibindəki yağ səbəbindən kökəlməyimizə də səbəb olur. Bu səbəbdən fitneslə məşğul olmaq da lazımdır. Hər gün çox şokolad yemək kilo almağa, selülitə səbəb ola bilər, ürək damar problemlərinə səbəb ola bilər, qanda şəkərin artmasına və asılılığa da gətirib çıxarır. Bu səbəbdən də şokolad istehlakı çox şişirdilməməlidir. Hər gün yemək istəsəz belə az miqdarda istehlak edə bilərsiniz. Nəzərinizə çatdıraq ki, sağlamlıq probleminiz və ya çəki probleminiz yoxdursa, gündə cəmi 100 qram şokolad istehlak etmək olar. Bu miqdarı aşdığınız zaman həddindən artıq şokolad istehlakı müxtəlif sağlamlıq problemlərinə səbəb ola bilər. Fərid Yusif, STV Xəbər.